Yanvarın 15-dən bugünə də yasan xidmət mərkəzlərinə 325 mindən çox vətəndaş müraciət edib. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimov deyir ki, hər bir xidməti olan tələbat fərqlidir. Elə xidmətlər var ki, ondan daha çox istifadə olunur. Nəinki digər xidmətlər, misal üçün notariat xidmətindən, yəqin ki, bu xidmətdən daha çox istifadə olunur. Nəinki misal üçün kommersiya hüquqi şəxsin yaradılmasından. Ona görə hər bir xidmətin özünün obyektiv tezliyi var və bu tezlik obyektiv deməli səbəblərə görə də müxtəlif xidmətlərin sayı müxtəlif ola bilər. Bundan başqa vaxt baxımından asan xidmət mərkəzinin açılmadığı regionlarda səyyar avtobuslar fəaliyyət göstərib ki, həmin xidmətlərdə 10 regionun sakinlərinə təklif edilib. İndiyədək asan səyyar xidmətə 30 mindən çox vətəndaş müraciət edib. Nərmin Əhmədli, Şakir Qurbanov, Yurd Xəbər.